Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Orijinal 3 otaqlı bir mənzildir. Mənzilimizin qonaq otağını sizə təqdim edirəm. Ümumi sahəsi 108 kvadratdan ibarətdir və tam yaşayışlı binadır. Yarım əşyalı satılır. Videomuza axıran dinləyin. Bütün məlumatlar videoda deyiləcək. Mənzildə pərdə, kondisioner, lüstralar qalacaq bu otaqda. Qalan əşyalar çıxacaq. Digər otaqlarda isə nə görürüksə, bütün əşyalar mənzildə qalacaq. Təkrar edirəm, 108 kvadratdan ibarətdir. Mənzilimizin mətbəx hissəsi, belə bir geniş mətbəxi var və iki eyvanı var mənzilimizin. Burada da nə görürsünüzsə qalacaq. Yəni artıq balaca elektrik avadanlıqları çıxacaq, belə deyək. Kombi aparatı görürük, bir qazın sayğacı. Təzə bazarın düz yanıdır ki, 9 saylı məktəbin yaxınlığı. Burada da əlavə şkaf yığa bilərsiniz. Mənzilimizin giriş hissəsi tam şəkildə göstərirəm. Və giriş qapısı gördüyümüz kimi girişdən solda belə bir şkaf yığılıb qalacaq. Burada isə yataq otağı, ikinci otaq. Burada da mebel dəstəsi qalacaq. Belə bir geniş yataq otağı və burada sonuncu otağımız yerləşir, uşaq yataq otağı. Uşaq yataq otağından da eyvana çıxışı var. Belə bir eyvan yerləşir burada da. Təkrar edirəm, 108 kvadrat orijinal 3 otaqlı bir mənzildir. Sanitar qovşaqları ayrı-ayrılıqdadır. Mənzilimizin ilkin olaraq qiyməti 138 min manatdan ibarətdir. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin. Yeni evlərimizdən, mənzillərimizlə tanış ola biləsiniz. Bu günə bu qədər. Sağ olun.